deməli emissiya sistemi, vqlatnoy sistem və Hosen Rohr. Hosen Rohr nədir? E, Kolektordan çıxandan sonra iki başlı və arxa hissəsi də gəlir, birləşir katalizatora. Bunu almandlar ona görə Hosen Rohr deyir ki, bu iki bir e, kolektor tərəfdən gələndə çox vaxt iki baş olur, sonradan birləşir və gəlir bir dənə boru ilə birləşir katalizatora. Bu bir növ şalvara bənzidir, iki ayağı və bir başı olduğuna görə, ona görə bunu almanlar deyirlər Hosenroll, yəni şalvar turbası kimi hərfi tərcüməsi belə gedər, şalvar turbası. Adətən bu hissədə də problem olmur maşınlarda, tək problem ola bilər ki, məsələn, avtomobilin getdiyi yerdə çox vaxt Azərbaycanda bu olur, sürə bilmirlər və yaxud da fikr vermir, altında bir daş qalır və yaxud da off-road şəraitinə düşür. Onda avtomobil altı dəyəndə o bir ayrı bir dəmirdir. O biraz yerlənən kimi şpilka ordan atır. Orda birləşən yerdə xamatlar aralanır və o zaman maşından başlayır xorultusaz kəlməyə. Xur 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 xur. Belə qərvə bir səsidir. Bu bir diskomfort yaradır. Onu o dəqiqə hiss edə bilərsiniz. Amma detallın özünün xarab olması biraz çətin məsələdir. Yəni demək olar ki, heç xarab olmur.